Yaxınlaş metroya. Sən metro tərəfə sən. Göstər onu. Mətbuat. Mətbuat canlı yayımdır. Mətbuat canlı yayımdır. Təzi göstərməyin mənə. Canlı yayımdır. Canlı yayımdır. Təzi göstərməyin mənə. Təzi göstərməyin. Mətbuat. Gəlin, gəlin. Nədən qorxuruq? Kimə səhər eləmirik ki biz? Gözlüyün, nə qardaş, bir dəqiqə gözlüyün. Sizin nəyəcə yolcu kəsirlər? Kimdir siz aldadan? Elə sığortada işləyənlərdir oğlum. Sizə nə əsas göstərib əlinizdəki plakatları aldılar? Bilmirəm. Nə dedilər sizə? Deyirlər yığışdır. Nəyə görə? Nə əsasla? Plakatlarda da yazmışdır. Görün bax. Şəhidə nasıldır? Dünyaya dar çəkin, xahiş edir. Cahangir Hacıyev yox. Sözünüz varsa, sözünüz varsa digər yoldaşlarınız İçəri Şəhər metrosunun yanında. Yönləndirəsiniz o tərəfə, orayla davam edirsiniz. Mən nə deyirəm? Sakit edirəm. Yox, başa düşdüm. Sakitsə yolunuzu gedirsiniz, amma burada bəzi yoldaşlar bir şəkil qaldırırlar. Yəni o da bir qaldırmadan sizə xəbərdarlıq elədi. Onun şəhidin şəkilidir. Öz qabağınızda bilməz ki, orada nəsə yazıyor. Öz şəhidin icazə yoxdur, müəllim. Niyə yoxdur? Mən abşar şəhid olanda gəlmədim. Erməni ilə vuruşanda. Heç onun da demə düz icazə yoxdur. Şəkilin icazə yoxdur. Siz özünüzə düzgün hərəkət eləmişsiniz. Neyinə qəbul edirlər, nəsə bir şeydir. Qolumunda əqrəbində şəhid var. Düzgün hərəkət eləmişsiniz. Burada artıq hərəkət eləmirik, başlayacaq. Təsəvvür edin, mənim yolum buradandır, gedirəm prezident aparatdan sarı. Və yaxud da şəhərlə xiyabanına gedirəm. Bu yoldur da, yolu keçin çəkirlər. Getmək üçün. Oca indi kimdir tanısız hərəkət eləyən? Gözlüyü xəbər edəyəm. Olmamsan? Olmamsan, sən yuxarıdakilər da olmur. Hansı məmurun balası gedib yuxarı? Sakin, demir dayan 5 dəqiqə. Yollar bağlıdır, prezident işə gedir. Gözləyək 5 dəqiqə. Mən də istəyirəm, mənə prezident bizi görsün da. Nəyə? Görəyəm, sən gələn dəfə qatıda gedir. Axıra qabaqsa, eşidiləcək bizdə. Baş olmasın, onlar bizim qalamızı orada qabağa kəsirlər. Prezidentə qonaq gedir. Siz çatdıra bilirsiniz, qoyun özümüz sözümüzü çatdıra da. İnsan nə qədər nervləri, hər gün nervləri gedir, iğnə dəmələ yaşadır. Nə qədər nervlərim mənim? Mən heç istəmirəm. Mən şəhid ailələrinin yerinə 11 minlərini istəyirəm. Mənim heç bir davam yoxdur. Ev verməyib, yaşı verməyib, ibarət verməyib, iş verməyib, düş verməyib. Hamının balası küçələrdən. İşin təhsilinin özü bütün şəhid ailələrinin işi yoxdur. Yox, onların işi olsunuz. Kimin səbəbində oturur yuxarıda, prezidentdən oturur, hamı oturur yuxarıda. Deyirlər ki, qanundur, aferin cəqan, çıxın, 3 dilindir, körpə, uşaq azdır. Mən aldığım pensiyanı ailəni dolandırıram, işsizdir uşaq. Gecən sosiala deyirsən, mən başım çıxmır. Səndə vərəsəlik var, vərəsəlik var, var da vərəsəlik. Sən mənim atamın qolumla düz gəlmir. Sən bir yuxarısan ki, hansı məmurun təhdiyimizə düz gəlir. Özlərinin yazın maddəsi, özümdən aldığım dokumenti özümə qaytar veriblər. Madem məktub göndərəcəm rayona, sən hansını göndərmə rayona. Mən buradayam, verim ha. Şəkilləri verərsiniz. Söz verin. Mənə? Girərəm, özümə şəkil vermərəm. Sizə nə işə çıxarmasın eşimcimizə? Problem yaradmıyor. Ay xanım, burada şəkil çıxarmıyor. Çıxmadıyor. Başı çıxarmıyor. Mən gəlim də. Gözlə xanım. Zəhmət olmasa gözlə. Bilmirəm, deyirlər gözlüyüm, biz onları gözlüyüm. Nə qədər onlar əmrə tabi idi, biz də onların əmrə tabi. Gözlüyüm. Başaqa tək gözləyəcəm, bilmirəm. Bunu necə qiymətləndirirsiniz? Qanunsuz.
Qanun keçiciləri üzəri qanunluq olur. Da bundan artıq nə deyə bilərəm ki? Hansı əsasla deyirlər ki, qanunu pozursunuz? Deyim, buradan dedim yəni. Mən plakat yazmamışam, ürək olsun, hökumətin əleyhinə söz yazmamışam. Sadəcə olaraq şəhidimin şəklini göstərmişəm ki, bunun qan pulusunu istəyirəm. Qardım. Mən artıq hərəkət eləməmişəm. Siz nə işiniz var da? Mən aparım şəhərdə nə edəsiniz? Heç bir şəhidin ailəsi aparmaq ixtiyar çatmıyor. Nə edəmişəm ki, mən aparım şəhid ailəsiyə? Nə edəmişəm? Gəlsin versin mənim qardaşım. Xalqın balalarını versin, xalqın ərlərini versin, gözəl həyatlarını versin. Xalqın balalarını yetişdirsin. Balaları onları qaytarsın, heç kim heç şey istəmir. Mən heç şey istəmirəm. Qaytarsın versin, mənə heç lazım deyil. Mənim qardaşım versin. Mənim var qardaşım lazım. Nə 10 min, 11 min lazım, nə 21 min. Versin mənim qardaşım. Dedik ki, qrup bahalında getmin 2-2-3-3 gedək. Lap yaxşı, biz elə gedirlərinizi orada çatdırarsınız. Hara gedirsiniz hal-hazırda? Biz gedirik, prezident aparatının qarşısına gedirik. Bilmirəm, yəni özləri bunu yiyib dağıdırlar. Prezidentin də məlumat verə bilmirəm. Olmaz, qəvcəyə. Biz səsimizi necə çıxardaq, mən bilmirəm. Bax, səsimizi nə tər çatdıraq prezidentimizə, dünyaya. Mən istəyirəm, mənim haqlarımı, hüququmu bərpa eləmək üçün kimə çatdırım səsimi, mən bilmirəm. Bizi saymırlar, bizə qulaq asmırlar, səsimizi boğurlar. Və belə boğurlar ki, səs otur padvalda, çıxartma səsini. Eyb yoxdur, haqqında gilsin, tapdalsın, əzil, öl, nə olursa nə olsun şəhid ailəsi. Bilmirəm mən, başa düşmürəm. Bizi necə qoruyaq haqlarımızı, necə səsimizi necə çıxardaq, bizə kömək eləyin. Kömək eləyin, bizim səsimizi dünya çıxdırın. Bizim haqlarımız, hüquqlarımız, haqlarımız. Otuma sözdə. Bu da şəhid anasına verdilər gör. Gör nə gözəldir. Halı dəyişdirir, yolun ortasında qocalmaq sürüsündə oturdu. Bu da şəhid ailəsi. İşte nədənə torpaq. Maşın lazımdır, təşkil eləyə maşınla. Çox sağ ol. Yox, bu maşında bunun da pusu var, amma dəqiqə. Girmişəm icra aparatına. Deyirəm, mənim evladımın qəbiri yoxdur. Mən üçün orada bir dənə bulaq təşkil edeyim ki, mən uşağımın şəkilim vurmuyor. Hamı Novruz bayramında qəbir su gedəndə. Mən də gedim ona heç onu yad edeyim. Cavablar mən oldu ki, öz vəsaiti hesabına eləyə bilər. Öz mənim oğlum... Hansı vəsaitin hesabı? Yox, o yox. Mənim oğlum öz evin həyatını qorumaq üçün gedmişdi. Ona görə. Kim dedi onun üstü? Harada dedi? İcrada. Hansı rayonunuz var şimdi? Neçə var? İcrada. Neçə var? İşdən çıxan da şəhid ailələridir. Ac qalan da şəhid ailələridir. Bütün şəhid ailələrin heç demək olar ki, orada... Neftçala rayonunda heç əhmiyyət vermirlər şəhid ailə, bəzilərinə verirlər, çünki bəzilərinin yanında onların işləri var. Onun üçün də... Qabağladılar. Bizə heç əhmiyyət vermirlər. Mənim qardaşım 26.